valideynlər, hörmətli qonaqlar və bu təntənəli günün səbəbkarları olan 2023-2024-cü tədris ilinin məzunları. Hər birinizi bugünkü son zəng tədbirində görməkdən məmnunuq və gəlişinizə, iştirakınıza görə təşəkkür edirik. İcazənizlə tədbiri açıq elan edək. Bugünün əsas səbəbkarı olan 2023-2024-cü ilin məzunlarını və onların sinif rəhbərlərini meydana dəvət edirik. Beləliklə, alqışlarınızla buyursunlar. 11A sinifi. Oh,
Thank you.
susmağın anasıyam. Siz paylaşarsınız, bir dəqiqə paylaşın. Yaxşı. Sizin sinifdə nə bura? Ha, maşallah, qəşəng. Thank you.
Oh,
4. yıl tarixi bizi bir araya gətirən son gündür.
qoy bu son zəng sədaları sizi gələcəyə səsləyən, yolunuzu işıqlandıran, qazanacağınız bütün uğurların carcısı kimi əzəmətlə səslənsin. Dayanın, çalmayın sonuncu zəngi, yoxsa yüreğimə toxunacaqdır.